Belə bir sualı var. Namaz pis işlərdən çəkindirirsə, bəs namaz qılıb 1000 hoqqadan çıxan insanlar niyə düzəlmir? Elhamdülillah. Bəli, belə bir ayə var Quran-Kərimdə. Allah Subhanahu wa Taala buyurur ki, "İnnas salata tenha anil fahşai vel munkar." Həqiqətən namaz pis və yaramaz işlərdən insanı qoruyur. Belə bir ayə var. Və lakin sualda necə qeyd olunur? Niyə görə bəzi insanlar namaz qılır, amma bəzi günahlar etməyə davam edir? Cavab odur ki, o insan həqiqətən namazı tam qılmır. Ona görə məsələn Qurani-Kərimdə baxsanız, hətta Peyğəmbər sallallahu əleyhi hədislərində tapmarsınız ki, Allah Subhanahu taala əmr edir ki, namaz qılın. Bir çox ayələrdə Allah Subhanahu deyir ki, "Aqimus salah." Nə demək aqimus salah? Yəni iqamət edin. Yəni namazı necə lazımdır, düzgün formada, bütün rukunlarla, şərtlərlə onu həyata keçirir. Təxmini Azərbaycanca tərcümə etsək, mənası budur. Ona görə namaz, insan onu normal, necə Allah Subhanahu əmr edib qılsa, o onu bütün yaramaz işlərdən çəkindirəcək. Bir çox namaz qılan insana deyir ki, ben namaz qılırım, fikrim orada burada olur. Ona Peyğəmbər sallallahu deyir ki, insanlar namaz qılır, kimsə cəmi namazın 1/10 savabını götürür. Kimsə yarısını savabını götürür. Kimsə məsələn tam savabını. Neydən asılıdır o? Sən o namaza necə yanaşırsan? Əgər sən yanaşırsan bu namaza ki, sən Allahın qabağında duracaqsan, Allah Subhanahu taala səni eşidir, səninlə danışır. Namaz Allahla danışmaqdır. Allah səni görür, Allah sənin dualarına cavab verir. Bu namazdan sonra, bir neçə saatdan sonra digər namaz qılacaqsan. Əməlləri düzəltməlisən, günah etməməlisən. İnsan bunu başa düşməlidir. Başa düşməlidir ki, bir neçə saatdan sonra yenə də Allahın qabağında duracaq. Belə halda əgər o onu anlasa ki, mən öz Rəbbim qabağında dururam. Hansı ki, bütün əməllərimi görür. Hansı ki, hər bir məzlumun haqqını qoruyur və zalimi cəzalandıracaq. O heç vaxt günah eləməz, yaramaz işlər eləməz. Çünki bilir ki, Allahın yanında durur. Və lakin əfsuslar olsun, düz ki, bəzi insanlar namazı sadəcə adət kimi eləyirlər və yaxud da boynumda da eləyirlər. Fikirləşmirlər ki, Allah Subhanahu taala qabağında dururlar. Ona görə namazı qılmaq, deməli, iqamət etmək lazımdır. Necə Allah Subhanahu Quranda buyurur. Hələ belə eləmək yox. Namaz qıldım desinlər, ya özümə deyim ki, mən namaz qıldım, boynumdan düşdü. Çox müsəlmanlar əfsusları belə yaxınlaşırlar ki, boynumdan düşsün. Belə eləsən, sən bu namazdan faydalanmayacaqsan. Yox, sən namaz başa düşməlisən ki, namaz səninlə Allah arasında bir münasibətdir, bir vasitədir, bir əlaqədir. Ona görə Peyğəmbər sallallahu baxın, hədislərin birində nə deyir? Deyir, belə namaz qıl ki, hələ bir sənin axırıncı namazındır. Yəni bu namazı qılıb bu dünyadan gedəcəksən. Belə biz namaz qılsaq, ya hansı bir insan belə namaz qılsa ki, hələ bir ki, axırıncı namazdır da ölür bundan sonra. Öldürəcəkdir onu məsələn. Mümkündürmü bundan sonra yaramaz işlər eləsin? Yox. Çünki bilir ki, bu namazdan sonra gəlib Allahla görüşəcək, bütün əməllərinə cavab verəcək. Və budur həqiqi namaz. Belə qılma hələ bir ki, sənin axırıncı namazındır. Bu namazdan sonra Allahla görüşəcəksən. Belə namaz insanı yaramaz işlərdən qoruyur. Yox, insan adətə görə və boynumdan düşsün deyənə qılırsa, əlbəttə ki, onu yaramaz işlərdən qorumaz. Allah da yaxşı bilir.